qızlar bu gün sizə xoşbəxt evliliyin sirrini açıqlayacağam. Səhər yerimdən dururam. Gördüyünüz necə də gözəl ayrılmışam yerimdən. Durub ilk öncə hamam otağına, vann otağına keçirəm. Orda üzümü yuyuram. Və hər gün özümə baxıb təcridlənirəm ki, gözəlliyimin içində gözəllik gəlir. Şok keçirirəm, baxın. Və sonra da yadıma düşür ki, aha dişlərimi də yumanısha. Dişləri yumaq vacibdir. Xoşbəxt evliliyin sirri bə burdadır. Dişləri yığmaq mütləq. Dişlərimi yudum. Bəyaz gülüş olmalıdır üzümdə həmişə. Dişləməyə bax yudum gördünüz necə yudum. Hazıram, günə hazıram. Və keçirəm. Saçlarımı darıyıram. Mütləq baxımlı olun qızlar, baxımlı olun. Və mənim hər şeydən görsünüz necə baxımlıyam. Saçlarımı darıyıram. Mütləq saçlarınızı darayın. Yığıram saçlarımı və Gün boyu işləyəcəyimə görə rəksanamı əskik eləmirəm. Bax, təravətli olmalıdır. Bir qadın mütləq təravətli olmalıdır. Gördünüz? Aha. Bunu elədim və hazıram. Günə təmiz hazıram. Mətbəxə keçirəm gülə üzümlə və yoldaşıma səhər yeməyini hazırlayıram. Görürsüz ki, necə üzündən gülüş əsiyor. Çay dəmlədiyimi sizə göstərirəm ki, çayımı dəmləmişəm və ist tuturam yataq otağımıza yoldaşımı təbəssümümlə qarşılamğa və ona deyirəm ki, dur yer və yeməyin hazırdır və o durur. Duran kimi telefonu əlinə götürür, mənə baxmamış, telefona baxır. Yəqin ki, vacib işləri var və o da vannalı otağına gedib bir, bir saat orada qalandan sonra, eee, oradan biraz keç çıxır. Mən gəlirəm, yenə də onun üçün çayını süzürəm, yumurtasını soyuram. Yəni mən elə öyrəşdirmişəm ona ki, əlini ağdan qarayə vurmasın. Hər dəfə istirəm yeməyi özüm verəm, deyir, yox, dayı, o ağ olar. İstədim onunla oturam, dedi ki, ayaqqablarımı şatqala. Bax, günah məndədir. Gedirəm onun e, sevinclə ayaqqablarını şatqalamaq, fəxr hissi ilə ki, ayaqqablarımı mən şatqaldırır. Baxın necə üzümdə gülüş var. Gedirəm sevinclə ayaqqablarını ona şatqalıyıram səhər-səhər. Baxın görürsüz, nəfəsimlə də o ayaqqabıya nəfəs verirəm. Qayıtdım, gəlib oturmaq istəyəndə dedi ki, mənim şalvar köynəyimi hazır elə. Gedirəm üstü tran şvənlə. Baxın üzündəki gülüşə bir baxın. Heç məni yormur. Gedirəm Və mən gəlirəm köynəyini seç, köynəyini seçib ona göstərirəm. Və burada onu çağırıram ki, burda gəl, gəl, mənə deyirəm. baxmır. Telefonu çox məşğul olduğuna görə mənə baxmır. baxmır. Ordan dodaq altından mırıldanır ki, bəlisə hədiyyə. Dodaq altından mırıldadı, hə, hə sevinclə onun. Və mən onun köynəyini, şalvarını verdim, geyinməyə qoydum. Və gəl deyirəm ki, buyur, get geyin. Və o məni otağa buraxmır, özü geyindi. Amma yenə də olsun. Mən onu işə yola salıram, baxın, görə də üzümdə gülüş, arxası isə gedirə o qapını sıftdı getdi üzmə heç baxmadı yəqin ki başı qarışıqdır da hər gün belə olur bilirəm ki nəsə fikirlidir də fikirlidir bu axşama az qalıb mən ona mesaj yazıram ki gələndə nə alasan və görürəm onlaynıdır yəqin ki işi var onlaynıdır yazırım o mənə baxın cavabında ok yazdı demək ki yazdığımdan məmnun qaldı elə vaxt da yazmır amma ok yazanda bilirəm ki yazdığılarımdan məmnun qaldı cavab verdi də yəni hər kişi adama cavab verməz mənim yoldaşım cavab verir və axşam saat 9-dur İndi yadıma düşüb ki, çay içməmişəm. Hətta səhər yeməyi yeməmişəm, amma eybi yox. Bütün işlərimi görümcə yoldaşım gələni deməsincə nə edəmsən. Əsas odur ki, yoldaşım razı qalsın, mən çay içməsam da olar. Bu da mənim xoşbəxt evliliyimin sirri.